2017-ci ildən Azərbaycanda pensiyaçıların sayında azalma müşahidə edilir. 5 il əvvəl ölkəmizdə 1,315 milyon pensiyaçı olduğu halda onların sayı 2021-ci ilin yanvarın 1-də 1,229 milyona enib. 2021-ci il aprelin 1-də isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunda 1,22 milyon pensiyaçı qeydiyyatda olub. Müqayisə göstərir ki, 2017-ci ildən indiyə qədər pensiyaçıların sayı 95 min nəfər və ya 7,22% azalıb. Azalma nəticəsində pensiyaçıların ölkə əhalisinə nisbəti 13,4%-dən 12,2%-ə qədər geriləyib. Bəs pensiyaçıların sayında azalma nə ilə bağlıdır və azalma dinamikası hansı tarixə qədər davam edəcək? Bu müddət mərhələli şəkildə tətbiq olunur. Kişilər üçün nəzərdə tutulan yaş həddi 2017-ci il yanvarın 1-dən başlayaraq 2021-ci il yanvarın 1-nə dək, qadınların yaş həddi isə 2017-ci il yanvarın 1-dən başlayaraq 2026-cı ilin ikinci yarısına qədər hər il 6 ay artırılır.